burun əməliyyatı etmək istəyənlər açıq yoxsa qapalı üsulu seçməlidir. Əlbəttə, həkiminizin orqanizminizə uyğun gördüyü üsulu seçməyiniz daha doğrudur. Amma hər iki versiyada əməliyyat məqbuldursa, hansını seçmək daha təhlükəsizdir? Qapalı əməliyyatın daha müasir və təhlükəsiz həll olduğu iddiaları doğrudurmu? Səhiyyə televiziyasının həftə içi hər gün yayımlanan Sağlam Səhət proqramında qonaq olan uzman plastik cərrah Mahir Əliyev məsələyə münasibət bildirib. Qapalı üsulla nəticə daha gözəl alınır, açıq üsulda filan olur kimi məfhumlar çox yanlış bir məfhumlardır və sadəcə də söylədiyim kimi reklam xarakterli yazılardır bunlar. Hər iki halda pasientin arzuladığı və həkimin verə biləcəyi nəticəni vermək mümkündür. Təbii ki, məsələn, mən açıq üsulu, qapalı üsulu etdikdən bir iki il sonra təkrar yenə də açıq üsulla əməliyyat sayılarımın sayı artdı. Nəyə görə? Bir müəyyən bir məhdudiyyət verir qapalı rinoplastikada. Məsələn, burun qığırdaqlarının üzərində müəyyən manevrları etmək, arada müəyyən dəstək qığırdaq strukturlarının yerləşdirilməsinin istifadəsi istər. Burun daxilində, burun ara kəsməsində olunan işlərə məhdudiyyətdə, işlərdə bir məhdudiyyət yaradır. Yəni, dolayısıyla cərrahın görüş sahəsinə azaldır və əl manevralarını müəyyən dərəcədə, az və çox dərəcədə, müəyyən dərəcədə məhdudlaşdırır. Amma yenə də hər iki halla əməliyyat edirəm. Axır vaxtlarda daha çox üstünlük verdiyim açıq üsuldur. Uzman plastik cərrah Mahir Əliyev plastik əməliyyatların yaş həddi qaydasına da etiraz edib. Əməliyyat adətən təbii ki bir yaş məhdudiyyəti var. Adətən 18 yaş deyirlər, hətta son illərdə, son 3-5 ildə 16 yaş tərəfdarları olanlar da var. Birinci növbədə burada bir yaş kriterisi var. Bayaq verdiyi sual ki, hər insan elətdirə bilərmi? Əsl buradakı götürülən parametr fiziki inkişafın, yəni boy inkişafının və dolayısıyla da skelet inkişafının dayanmasını aşkarlamaqdır. Adətən, məsəl üçün, 16 yaşında, 15 yaşında hətta müraciət edənlər olur. Təbii ki, 15 yaş göstərici deyil. Mümkün olduğu qədər, hətta mən 18 yaşında çox da tərəfdarı deyiləm. Mənə görə ümumiyyətlə bu tip əməliyyatların 20 yaşdan sonra olması ki, bildiyimiz kimi insanlar var ki, hətta 18-20 yaş arasında da bir inkişaf gedir və biraz daha irəli yaşlarda olunmasın tərəfdar. Yəni, bu mənim şəxsi fikrimdir. Bir, həm fiziki inkişaf kriteridir burada, yəni skelet inkişafının formalaşması, dayanması daha doğrusu. İkinci də əsas, bununla paralel mənim üçün bir o qədər də vacib olan kriterlərdən biri də bir də psixoloji göstəricidir. Psixoloji göstərici, yəni ki, 18 yaş doğru. Sonra fikrin dəyişə bilər. Fikrin dəyişməkdən xaricində daha həyatı yeni-yeni anlamağa başlayan bir 18 yaş elə orta məktəbdən təzə yeni ayrılmış, universitet həyatına başlamış və yaxud da ki, iş həyatına başlamış bir yaş dövrüdür. Bir adaptasiya kimi bir dövrdür məncə. Və bu insanların bu dövrdə rinoplastika elətdirməsi və əməliyyatdan sonra təbii ki, bu parikmaxıra gedib saçınızı kəstirmişsiniz. Bu bir cərrahi müdaxilədir. Ümumi anesteziya altında icra olunan istər-istəməz hər bir əməliyyatda olduğu kimi rinoplastika əməliyyatından sonra da müəyyən bir reabilitasiya bir periodu var. Yəni, həyatın bu cür bu qızıl vaxtında 18 yaşındakı ən artıq yeni bir həyata atıldığınız bir vaxt əməliyyatın olmasına çox da sizə isti baxmıram açıqcası. Verilişin tamamını Səhiyyə televiziyasının sosial şəbəkələrində izləyə bilərsiniz.